Çekilişin baş sponsoru Final Çayları. Xüsusi sponsor Çipsim Çipsləri. Hər vaxtınız xeyir əziz tamaşaçılar. Ən baxımlı kanalda 7 özəl efirdədir. Bugünkü verilişimizin mövzusu isə tam elə qonağımıza aid bir mövzudur. Qonağımız Orxan Cəlilovdur. Cavan, gənc istedaddır. Geninin sənətini davam etdirən bir istedadlı gəncdir. Orxan, xoş gördük sizi. Təşəkkür edirəm Məhin. Minnətdaram dəvətiniz üçün. Mən də bütün tamaşaçılarımızı salamlayıram. Zəhər vaxt xoş əhval ruhiyyə arzulayıram. Çox sağ olun. Mövzumuzu istəyirəm tamaşaçılarımıza qeyd edim. Mövzumuz biz ümumiyyətlə ara sıra həyatdan köçmüş sənətkarlarımızın ifalarını eşitmək istəyirik. Zaman zaman köhnə sənət əsərlərini dinləyib, çox belə köhnə fikirlərə dalıb, köhnə günləri xatırlayıb, çox xoş emosiyalar yaşayırıq və bu sənətkarlardan biri də sağ ikən sənətkar adını qazanmış Elçin Cəlilovdur. Hansı ki, hal-hazırda elə bizim qonağımız Orxanın da öz əmisidir və biz qərar verdik ki, özəl media olaraq qərar verdik ki, biz həyatını dəyişmiş sənətkarların elə öz yaxınlarının, öz soydaşlarının qonaq çağıraraq onların yaradıcılıqlarına toxunaq və bir daha tamaşaçılarımıza onları öz əsərləri ilə xatırladaq. Bugünkü qonağımız həm elə öz sənəti ilə, öz istedadı ilə hər kəsin könlünə, elə əsl sənətkarların da könlünə taxt qurmağı bacarmış gənc istedad Orxan Cəlilovdur. Orxan, həqiqətən də sizi görməyimə çox şadam. Çox sağ olun. Çünki Orxanın istedadına bələdəm, canlı-canlı ifalarını özüm şəxsən eşitmişəm. Ona görə bugün həm istəyəcəyik ki, əmisinin, yəni Elçin Cəlilov repertuarından bir neçə mahnılar bizim üçün zümzümə eləsin akapella şəklində, həm də elə rəhmətli sənətkarımızın mahnılarını sıralayaq. Mənə elə gəlir ki, bugünkü sıralamada pis və yaxşı mahnı deyə biz bunları ayrı etməyəcəyik. Sadəcə, sağ ikən artıq sənətkar adını qazanmış ifaçı Elçin Cəlilovun mahnılarını dinləyərək, izləyərək yada salmış olacaq. Orxan, çox danışdım. İstəyirəm sıralamamıza başlayaq. 7-ci pillədən başlayacaq. 7-ci pillədə həm istəyirəm onunla yaşadığın xatirələrdən, bilirəm ki, çox az yaşın olub onu görəndə. Bəli, bəli. Onu xatırlayırsan mı, nələri xatırlayırsan, həm hisslərini, emosiyalarını istəyirəm bölüşəsən, həm də elə emosiyaları bölüşə-bölüşə mahnıları da sıralayaq. Xatırlayıram, uşaq ikən tez-tez görüşürdük, bir yerdə vaxt keçirdirdik, səsi hələ də qulağımdadır, həm danışıq səsi, həm ifası. Çox sevirdi oxumağı hər yerdə. Təəssüf ki, həyatdan tez köçdü. Mən uşaq idim. Nə bir yerdə oxumadıq, nə bir yerdə bir mahnımız olmadı. Amma ki, düşünürəm ki, onun sənəti hər zaman yaşayacaq. Çünki elə bir ifaçılar çox nadir bir halda gəlir dünyamıza. Ona görə də həm o ifaçıları qorumaq lazımdır. Düzdür, əlbəttə ki, insan gərək ilk növbədə özünü qorusun hər bir halda. Amma ki, o sənətkarların ifalarını, o sənətkarların ruhlarını hər zaman oxşamaq lazımdır, düşünürəm ki. Həm şad etmək lazımdır, həm də yad etmək lazımdır. Yad etmək lazımdır. Ən əsas da sağlıqlarında qiymət vermək lazımdır o insanlara ki, o insanlar hər zaman özlərini çox, çox düzdür. Elçin Cəlilov elə bir sənətkar olub ki, onu sağ ikən dəyəri bilinən sənətkarlardan idi. Sağ ikən artıq çox, çox məşhur idi və çox onu sevirdilər Azərbaycanda. Təkcə Azərbaycanda yox, Türkiyədə də çox sevirdilər onu. Yəni, onun ifasını başa düşən insanlar ona çox böyük dəyər verirdilər. Sadəcə qismət, o insan həyatdan tez keçdi, tez köçdü, getdi. Amma ki,
Amma ki qəlbimizdə yaşayır, həm öz əsərləri ilə, həm elə öz adı bəs edir ki, onun adı gələn kimi bizim qulağımızda artıq onun ifaları canlanır. Ona görə istəyirəm artıq onun o gözəl əsərlərindən, ifalarından birini başlayaq sıralamağa. Bir daha qeyd etmək istəyirəm ki, bugünkü sıralamamız sadəcə həyatını dəyişmiş sənətkarımızın mahnılarını bir daha yada salmağımız üçün sıralanacaq. Əsla burada pis və yaxud da yaxşı nöqtəyi nəzərdən sıralanma olmayacaq. 7-ci pilləmizi istəyirəm vurğulayaq. Azərbaycan musiqisinin inkişafında olduğu kimi mən istəyərdim ki, əmi hər tərəfli ifaçı olub, həm aşıq musiqisi ifa eləyib, həm muğam ifa eləyib, həm klasik musiqiyə də hər zaman böyük bir üstünlük verib öz ifalarında, bəstəkar mahnıları və s. Mən istəyərdim ki, ilk mahnımızı, 7-ci pilləni aşıq musiqisindən başlayaq və onun ifasında Azərbaycandakı insanların da, bütün onun dinləyicilərinin də çox sevdiyi Süzməyi kimdən öyrəndim hansını dinləyək. Bəli, Elçin Cəllabın ifasında 7-ci pillədə Süzməyi kimdən öyrəndin adlı mahnı.
Bəli, süzməyi kimdən öyrəndin? Elçin Cəlilovun ifasında dinlədik. İndi isə 6-cı pillə istəyirəm və istəyirəm 6-cı pillədə qeyd edəcəyimiz mahnının heç olmasa bir neçə beytini akapella şəklində ifa edəsiniz. Elçin Cəlilov ümumiyyətlə bizim dahi bəstəkarlarımız da çox sevib. Mənim bildiyimə görə, təbii ki, mən o zamanları çox az xatırlayıram. Təəssüf ki, çox az ünsiyyətdə olmuşsunuz. Çox az ünsiyyətdə olmuşam. İnsan fikirləşir ki, o sadəcə sənin əmindir, amma uşaq vaxtı başa düşmürsən ki, nə boyda, nə sənətkar əslində yanında dayanıb. Bizim böyük bəstəkarlarımız Tofiq Quliyev çox sevirdi əmini, Emin Sabitoğlu çox sevirdi. Təbii ki, mən bunları az xatırlayıram, amma ki, eşitdiyimə, bildiyimə görə həm hər zaman ünsiyyətdə olublar, hər zaman onların mahnılarını ifa eləyib və 6-cı pillənin mahnısını mən istəyirəm ki, Emin Sabitoğlunun mahnısını dinləyək. Əminin ifasında, Elçin Cəlilovun ifasında Neyləyim. Sözləri Nigar Rəfibəylinin, musiqisi Emin Sabitoğlunun. Bu arada Emin Sabitoğlunun yaradıcılıq konsertindən olan kadrları izləyəcəyik. Bəli, çox gözəl.
İfanı dinlədik və izlədik. İndi isə istəyirəm verilişimizin bu məqamında sponsorlarımız haqda həm sizə məlumat verim, həm də qonağımıza hədiyələri təqdim edim. Daha sonra isə qonağımızın ifasında elə Elçin Cəllovun repertuarından gözəl bir mahnı dinləyək. Verilişimizin baş sponsoru Final Çayı. Final Çayı klassik daddır, klassik ətirdir. Hər zaman evimizdən final qoxusu gəlir. Çünki həqiqətən də uzun illərdir dəyişməyən daddır, uzun illərdir dəyişməyən ətirdir. Hər birimizin süfrəsindən final çayı əskik olmasın. Final çayı o bir klassikadır. Verilişimizin baş sponsorundan qonağımıza gözəl bir hədiyə var. Elə çox xüsusi bir torbada, qablaşdırmadadır. Bunu istəyirəm sizə təqdim edeyim. Təşəkkür edirəm. Dadaraq hər zaman bizə gözəl mahnılar tövbə verəsiniz. Final çayı, o bir klassikadır. Verilişimizin xüsusi sponsoru Çipsim Çipsləridir. Heç bir kimyəvi qatqısı yoxdur. Təbii kartof dilimlərindən hazırlanır. Tarlalarımızdan süfrələrimizə təbii kartof dilimi kimi gəlir. Kimyəvi qatqı yoxdur. Həm özünüz dada bilərsiniz, həm övladlarınıza daddıra bilərsiniz. Elə özünüz də görürsünüz ki, bütün məşhurlar da ürək rahatlığı ilə Çipsim Çipslərini dadırsa, demək ki, burada bir kəramət var. Çipsim Çipsləri sizə hədiyəsini göndərib, bunu da sizə təqdim etmək istəyirəm. Çox buyurun. Sağ olun, qonağımızdan Elçin Cəlilovun, yəni öz əmisinin repertuarından olan gözəl bir mahnını dinləyək. Həqiqətən də dinlədikcə özünüz də şahid olacaqsınız ki, gen necə öz sözünü deyir. Həm peşəkarlıqda, həm istedadda, hal-hazırda Orxan Cəlilovun ifasında. Hansı mahnını eşitəcəyik? Səni sevəndən bəri sözləri Sabir Abdinovundur. Musiqisi bizim gözəl bəstəkarımız Nadir Əzimov. Dinləyək. Sevenden sevdim özümü, dumanlı yolları geçtim bir anda. Tezeden bəxtime ışık elendi, çiçekler üzüme güldü her yanda. Senin gözlerinde sevdim dünyamı, onun neyi varsa hem demim oldu. Menara baktımsa yerin görü. Yerin göründüğü
sevenden beri bulduğum uslardaydı, dil açtı, göz açtı. Bravo, çok sağ olun, teşekkür ederim. Hem çok güzel mahnıdır bu mahnı, zaten güzel mahnıdır ama sizin difanızda hakikaten çok güzel. Hem sesinize çok güzel oturup, aslında verişimizin çekilişinden önce Orhan bize dedi ki bu mahnının yazılışı haradasa bir 10 il önceye dayanır. Ama biz buna rağmen de istedik ki bu mahnını onun ifasında eşidek. Həqiqətən də möhtəşəm. Çox sağ olun. Ürəyinizə sağlıq. Təşəkkür edirəm. Həqiqətən çox gözəl ifa etmişsiniz. Elçin Cəlilovun ifasında qeyri-peşəkar və pis mahnı heç vaxt olmayıb. Ona görə onun repertuarında biz bugün sıralayacağımız, ümumiyyətlə repertuarındakı bugünkü sıralamamıza daxil olmayan mahnıların da sırasında hər zaman peşəkar mahnılar, hər zaman çox savadlı musiqiçi kimi yanaşırdı öz işinə. Ona görə elə indi dinlədiyimiz mahnıda qəlbimizin sarı telinə çox belə zərifcə toxundu. Həqiqətən çox gözəl ifa idi. Təşəkkür edirəm sizə bu ifaya görə. Yenə öz sözünü deyir, əziz tamaşaçılarımız. Yenə öz sözünü deyir. Eşitdiniz ki, həqiqətən də öz əmisinin repertuarındakı mahnını həm özünə məxsus, həm də elə o avazla, o istedadla nə cür təqdim etdi bizə. İndi isə istəyirəm, söhbətə çox başımızı qatmayaq. 5-ci sıra necə, hansı mahnı, nə düşünürsünüz? Hansı mahnı olmalıdır bu pillədə? Bəstəkarlarımızdan başlamışıq deyə mən fikirləşirəm ki, bu qaydada da davam eləyək. Elçin Cəlilov bəstəkar mahnılarına çox önəm verirdi və repertuarında çox böyük bir əsas yer tuturdu bəstəkar mahnıları. Tofiq Quliyevin mahnılarını çox sevirdi və çox ifa edirdi o mahnıları və bir mahnı barəsində danışmaq istəyirəm. Tofiq Quliyevin Azərbaycan mahnısı barəsində. O əvvəllər sözləri Rusiya idi və ondan sonra ilk ifaçısı bu arada qeyd eləmək istəyirəm ki, Azər Zeynalovdur. Azər müəllimi də buradan salamlayırıq. Salamlayırıq, böyük sənətkarımızı, bəli. Azər müəllimlə də Elçin Cəlilov çox böyük bir dostluqları olub onların vaxtı ikən. Hətta Mamayla Papanın toyunda da Emin Sabitoğlu da var, Azər Zeynalov da var. Nə gözəl, böyük gözəl sənətkarların belə necə deyərlər, suyundan içmisən, söhbətindən eşitmisən, çox gözəl bir atmosferdə, abu havada böyümüsən əslində, düzdür, bu çox gözəldir. Düzdür. İlk ifaçısı Azər Zeynalov oldu mahnının. Hətta ikinci misrasını həmin sözlərin Azər Zeynalovun atası Zeynal Vəfa yazıb. Mən Azər Zeynalovun ifasında çox sevirəm Azərbaycan mahnısını. Özüm də ifa eləyirəm hər zaman. Yəni, uşaqlıqdan o mahnının yeri tam fərqlidir mənim üçün. O mahnıya Əmi də müraciət eləyib, Əmi də oxuyub. Və mən əminəm ki, Tofiq Quliyev həm Azər Zeynalovun ifasında, həm Elçin Cəlilovun ifasında bu mahnını, öz mahnısını məncə çox sevib. Və 5-ci pillədə Elçin Cəlilovun ifasında Azərbaycan mahnısı. Mən çox unutdum söyləməyi. Sözləri Ənvər Əlibəylinindir Azərbaycan. İkinci misrası da Azər Zeynalovun atası yazıb. İndi isə 4-cü pilləmizi Orxan Cəlilov öz əmisinin repertuarında, Elçin Cəlilovun repertuarında olan mahnıları sıralayır. 4-cü pillədə hansı mahnı qərarlaşacaq? 4-cü pillədə istəyirəm ki, biz dinləyək Yaşayıram El Üçün. Musiqisi Hikmət Mirməmədlinindir, sözləri Vüqar Əhməd. Orada sözlərdə, hətta misralarında hiss olunur ki, orada deyilir... Həmin o misraları istəyirəm ifa edərək, deyəsiniz, canlı-canlı, akapella şəklində istəyirəm elə Orxan Cəlilov canlı-canlı oxusun. Buyurun, o misraları ilə ifa ilə vurğulayın. İlləri saya saya,
Sordum özümden ne için gelmişsen bu dünyaya, yaşayır ameli için. İlleri saya saya sordum özümden ne için gelmişsen bu dünyaya, yaşayır ameli için. Yaşayıram el için, yaşayıram el için. Elçin Cəllovun ifasında yaşayıram el için. Bəli, əziz tamaşaçılarımız, indi isə Elçin Cəllovun ifasında növbəti mahnını istəyirəm təqdim edək. Bir balaca da Orxan Cəllov zümzümə etsin, daha sonra keçək, görüntüləri izləyək. Üçüncü pillədə hansı mahnı? Elçin Cəllovun ifasında Bahar Sənsiz mahnısı çox məşhurdur və çox insanlar onun ifasında sevildi. Təbii ki, birinci ifası Rəşid Beybutov olub, birinci ifaçısı və əvəz olunmaz bir ifadır. Əmi də müraciət edib, hətta Allah rəhmət eləsin, rəhmətli Kazbeklə bir yerdə, yəni skripkada Kazbek ifa eləyib və əmi də oxuyub. Çox möhtəşəm alın, düşünürəm. Və orada Elçin Cəlilovun bütün vokal texnikasının böyük bir, yəni tam açıq bir şəkildə göstəricisidir o mahnı. Musiqisi Rauf Acıyev, sözləri Süleyman Rüstəm. Zümzümə eləyəkmi bir balaca? Səni qəlbimdə gəzdirib hər an, eşqimiz görməsin söylə bir hicran. Ala gözlü yarım, mənim dilbərim sənsən. Sənin eşqinlə inan ki, ağladım güldüm, ağladım güldüm. Gülə bilməz gülüm, bahar sənsiz. Ürəyim od tutub, yanar sənsiz. Gülə bilməz gülüm, bahar sənsiz. Ürəyim od tutub, yanar, yanar sənsiz. Gülüm sənsiz. Bravo, indi isə eyni ifanı
İşimizin bu məqamında sponsorlarımız haqda məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Final çayı. Final çayı hər zaman bizim süfrələrimizdən dadı gələn, qoxusu gələn bir çaydır. Çünki o bir klassikadır. İllərdir dəyişilməyən dad, illərdir dəyişilməyən qoxu, ətir. Hər zaman burnumuzda ətri olan klassik çay, Final çayı. Biz hər zaman içərək zövq alırıq. Sizə də məsləhət görürük. Hər zaman Final çayı için ki, klassik dad həm damağınızda, həm də burnunuzda olsun. Final çayı, o bir klassikadır. Verilişimizin xüsusi sponsoru isə Çipsim çipsləridir. Tarlalarımızdan süfrələrimizə təbii kartof dilimi kimi gəlir. Heç bir kimyəvi qatqısı yoxdur. Bizim özəl medianın əməkdaşları şəxsən həmin Çipsim çipsləri hazırlanan müəssisədə çəkiliş edən zaman hətta şahid olduq ki, nə dərəcədə təmiz, steril formada istehsal olunur. Odur ki, həm özünüz, həm də övladlarınız ürək rahatlığı ilə Çipsim çipslərini dada bilərsiniz. Orxan Cəlilovla əmisi Elçin Cəlilovun repertuarında olan gözəl əsərləri sıralayırıq deməyəcəm, sadəcə yada salırıq, bir daha dinləyirik, sizə də dinlədirik. İkinci pillədə, Orxan. İkinci pillədə mən biraz xalq mahnılarına toxunmaq istəyirəm. Elçin Cəlilov Bülbül adına Orta İxtisas Musiqi Məktəbində təhsil alıb. Elə bizim kimi. Biz də orada təhsil almışıq. Bu arada Məhni xanımla da orada tanış olmuşuq Bülbül adına. Bəli, bəli. Baxmayaraq ki, Orxan məndən gəncdir, daha cavandır. Amma biz hər ikimiz də eyni məktəbdə təhsil almışıq. Elə ona görə də verilişin əvvəlində belə ağız dolusu, ürək rahatlığı ilə onu belə təqdim etdim. Çünki həm istedadına, həm də təhsilinə bələdəm. Ona görə, bəli, buyur, davam edə bilərsin. Bülbül adına Orta İxtisas Musiqi Məktəbində Arif Babayevin sinifində təhsil alıb və çox-çox uğurlu tələbələrindən, şagirdlərindən olub. Arif Babayev indiyə kimi də Elçin Cəlilovdan söz düşəndə həm kədərlənir, həm ağız dolusu danışır hər şey haqqında. Çünki o qədər böyük bir gələcəyi ola bilərdi ki, bir xanəndə kimi. Çünki hər tərəfli, həm klassika ifa edirdi, həm xalq mahnıları, həm muğam, həm aşıq sənəti və biri var ki, xanəndə olasan və muğamı gözəl ifa eləyəsən, klassik musiqilərdə biraz zəif olsun hansısa bir ifa və yaxud hansısa bir texniki bir zəifçilik olsun. Bəli, çünki orada qırtlaq məsələsi var, zəngörələr məsələsi var. Hər ifaçı klassik mahnıları ifa edə bilmir, xarici mahnıları filan ifa edə bilmir. Amma Elçin Cəlilov məsələ o ifaçılardan idi ki, həm zəngörəsi var idi milli mahnılar üçün, muğamlarımız üçün, həm də elə klassik ifalar üçün də çox gözəl ifalar təqdim edirdi. İfa edirdi və xalq mahnılarında da çox böyük uğur qazanıb və çox gözəl ifaları olub. Mənim çox sevdiyim bir duet var. Elçin Cəlilovun Səbinə İlyasova ilə bir duetidir. Xalq mahnısı Bağa girdim üzümə ifa edirlər və mən istəyərdim ki, ikinci pillədə onu dinləyək. Elçin Cəlilov və Səbinə İlyasın ifasında Bağa girdim üzümə xalq mahnısı. Dinləyək.
Gəldik çatdıq birinci pilləmizə. Təbii ki, bir daha vurğulamaq istəyirəm. Burada əsla birinci və sonuncu pillə məsələsi yoxdur. Sadəcə sıralamalardan ibarət olduğuna görə verilişimizin formatı. Ona görə sadəcə rəqəm qoyuruq mahnılar. Amma əslində Elçin Cəlilovun ifasındakı bütün mahnılar hər birimizin qəlbinə toxunan ifalar idi. Bugünə qədər yaşayan ifalardı. Ona görə artıq sonuncu mahnını, birinci pillədə olan mahnını istəyirəm Orxan təqdim etsin. Sonuncu mahnımız haqqında çox danışmayacağım, çünki bu mahnını Elçin Cəlilovu dinləyən dinləyicilər, Elçin Cəlilovu sevənlər, hər kəs bu mahnını bilir və musiqisi Xanım İsmail qızının, sözləri də Xanım İsmail qızının çox elə bir mahnıdır ki, mən bu mahnıya çox qulaq asa bilmirəm. Amma ki, həm ifası, həm ifa tərzi, həm yanaşması düşünürəm ki, bu mahnını elə bil ki, öz ayrılığı üçün ifa eləyib. Elçin Cəlilov, ayrılıq beləm olur. Bugünkü verilişimizin mövzusu da elə məhz Elçin Cəlilov repertuarında olan əsərlər idi. Sağlığında özünə sənətkar adı qazanan və həyatdan çox təəssüf ki, gənc yaşda ayrılan Elçin Cəlilovun repertuarına aid olan mahnıları bugün yada saldıq. Qonağımız isə onun qardaşı oğlu Orxan Cəlilov istedadı ilə, öz savadı ilə hər zaman bütün həqiqətən də musiqinin özünü bilən insanların qəlbində taxt quran bir ifaçıdır Orxan. Orxan ifasını çox sevirəm. Çox təşəkkür edirəm ki, bugün gəldiniz. Çox sağ olun, mən də təşəkkür edirəm. Son söz sizindir. Mən də təşəkkür edirəm ki, dəvət elədiniz. Mən bütün bu verilişin təşkilatçılığına, hər kəsə təşəkkür edirəm. Kazıma təşəkkür edirəm. Sizin təki işləriniz avanda olsun və hər zaman bu yerdə gözəl həm gözəl ifaçılar olsun, həm gözəl verilişlər çəkilsin. Çox sağ olun ki, Elçin Cəlilovun sənətinə toxundunuz. Çünki bilirsiniz, son zamanlar mən xəbərlərdə tez-tez rast gəlirəm Elçin Cəlilov adına və çox vaxt xəbərləri oxumuram və s. Yəni, bunu gizlətməyin bir mənası yoxdur. Yəni, düşünürəm ki, sadəcə çox qəlbə çox toxunur ona görə ki, sənətindən çox az danışırlar. Çünki Elçin Cəlilovun sənəti çox böyük olub və Azərbaycan muğam və vokal məktəbində çox böyük bir fiqurdur və ondan öyrəniləcək çox şey var və düşünürəm ki, biz onun sənətinə daha çox toxunub. Çünki 37 yaşında həyatdan getməsinə baxmayaraq çox böyük bir iz qoyub, çox böyük bir mahnı kütləsi qoyub ki, hansılara ki qulaq asıb çox şeylər öyrənmək olar və düşünürəm ki, insanların könlü də xoş ola bilər o mahnıları dinləyib və təklif edirəm ki, gəlin daha çox Elçin Cəlilovun sənətindən danışaq. Bəli, gəlin sənətdən danışaq, əziz jurnalistlər, əziz həyatdan köçmüş insanların, sənətkarların həyatını gündəmə gətirən əziz jurnalistlərimiz. Gəlin, yalnız və yalnız həyatdan köçən sənətkarlarımızın sənətlərinə toxunaq ki, onların həm ruhu şad olsun, həm də dinləyicilərinin könlü şad olsun. Təəssüf edirəm ki, verilişimizin sonuna gəldik, çatdıq. Bugün çox gözəl mahnılar dinlədik, çox gözəl mövzumuz var idi. Mənim də ürəyimə yax kimi yayıldı, amma təəssüf ki, sağollaşmaq vaxtıdır. Gələn həftə eyni gündə, eyni saatda görüşmək ümidilə. Hələlik. Verilişin baş sponsoru Final çayları. Xüsusi sponsor Chipsim chipsləri.